Getdim torpağımın dalınca, getdim ki piyandı iş, məni qabul eləmir. 4 dəfə onun qabuluna düşəndə sonra məni qabul eləyib, getdim ki, bana deyir ki... Vaqif Həsənov işkiliydi. Hə, işkiliydi. Vaqif Həsənov. Bana deyir ki, sənin oğlun döyüşmüyüb. Mal növbatında, o vaxt müharibə vardı. Ağdam rayon Mərzili kəndindən məcburi köçkün olan hal-hazırda sözü gedən rayonun ergi ərazisində yaşayan şəhid ana Səyqət Əliyeva Ağdam rayon icra hakimiyyəti başçısı Vaqif Həsənovdan şikayətçidir. Ananın iddiasına görə icra başçısı 50 hektar pay torpağını onun əlindən alıb, övladını işdən çıxarıb. Buna səbəb kimi isə vətəndaşın 1-ci Qarabağ müharibəsində şəhid olmuş övladının nəşini tələb etməsi olub. Həqiqət Əliyeva oğlu ilə birgə tam təmiri və yaxşı şəraiti olmayan evdə yaşayır. Torpağının əlindən alınması oğlunun işdən çıxarılması səbəbi ilə də maddi vəziyyətləri ürək açan deyil. Təfərrüatlar video reportajda. Erməni Ağdamı alanından günü mənim oğlum orada şahid olub. Nə ölüsün gördüyüm, nə dirsin başını dönüm. Heç məzar da yoxdur, elə mi? Məzar da yoxdur. Bəs bir ana kimi, mən gözüm neçə ildir ki, 30 ildə yaxındır ki, mənim gözüm yollardadır. Onunla da mən getmişəm, bir dəfə bizim dövlət, bir dəfə icra hakimiyyətləri maraqlanıb, heç məni axtarmır, mənim ya gəlmir. 50 hektar torpağımı alıb əlimdən. Kim alıb? Vaqif Həsənov. Aha. Hə. Qardaşına gəraylanır. Hə, Həsən Sariyev sizə o vaxtı 50 hektar torpaq verib. 50 hektar. Şəhid ailəsi kimi. Ondan 12 il istifadə eləmişik. Aha. O Vaqif Həsənov gələndən 50 hektar torpağımız aldı. Vermişəm dada. Dadalıq, nədir? Qranoko. Qranoko deyək ki, şəhid anasının əlindən torpağı al, ver mənə. Ay oğlum, alsan da, inanmasan, inansan da, inanmasan da, o heylə deyib, al. Getmişəm oğlum da, arazi nümayəndəsiydi. Oğlunuz icra nümayəndəsiydi? Hə, icra nümayəndəsiydi. Getdim ki, torpağımın dalıncan, getdim ki, piyandı iş, məni qabul eləmir. 4 dəfə onun qabuluna düşəndə sonra məni qabul eləyib, getdim ki, bana deyir ki... Vaqif Həsənov işkiliydi. Hə, işkiliydi. Vaqif Həsənov. Bana deyir ki, sənin oğlun döyüşmüyüb. Mal növbatında, o vaxt müharibə vardı. Niyə yoxdur? İndi dronlarla nə alırlar? Anam, sizin oğlunuz müharibədə şəhid olub. Müharibədə olmayanda. O da sizə deyir ki, sənin oğlun döyüşmür, mal növbatı. Mal növbatında. İndi yaqın o yerin bilir. Mənim oğlum 30 ildir, mən gözləyirəm. Nə ol, çapsın, gətsin, bana görün, mağadadır. Bilir yaqın yeri də. Bilir, o zilsin. Deyir, mən gedmişəm, onun üçüncü, dördüncü səfər məni qabul edib. İndi o xırda torpağımı aldı, 4 ildir, 3 ildir mənim torpağımı vermir. Mən acından ölməliyəm, 12-13 baş haliyəm. Şil şikasım var, xəstəm var, yoldaşım da xəst oldu. Heç bir dəfə o gedib icra hakimiyyətinə müraciət. Onu nə zülümlə, nə bilim, orada burada işləməklə onu bu xəstəliyinə qaytara bilmədik də. İndi də mənim oğlum da çatdı, oğlum da xəstəsi. Deməli, siz torpağınızı istədiyinizə görə, təkrar ki, niyə mənim əmrimə alsın? Etiraz elədiyinizə görə oğlunuzu işdən çıxartdı. Nə səbəb göstərdi çıxartdı oğlunuzu işdən? Təhsil edilməm. Diplomuz düzgündür. Axım, nazirliyin... Bu diplomlar da orada. Nazirlik açıq məlumat yayıb ki, buyur, bu da məktubu. Oğlunun diplomu qanunudur və əsaslıdır. Özdə ki, təhsil nazirlikdən gəlmişdi. Hədə təhsil nazirliyi? Nazirlikdən ona zat gəlmişdi ki, geçin Şınıq kəndində onu işləsin. Bəs bunu da Teklon, əyəm, saxtasa onu niyə üçün göndəriblər təhsil nazirliyindən? Təyinat. Vaqif Həsənov gələndən sonra təyinat oldu bu. Mən, bala, bu yaşımda yalan danışan da eləm. Bir dəfə qabılıyım, o da bana heylə cavab verib. Mən də prisimli adamam, dedim, getməyəcəm ta onun qabılına. Mən o qədər məktub yazmışam. Şəhidin pulunu al, ver məktubları. Hökumət onu niyə saxlayır? Onun gəlif yönündə yuxlasınlar, görsünlər, dənə bir görsünlər, görsünlər, nədər adamdır? Bir şahid ailəsinə, bir yetimə, mənim oğlum öz vəsaitindən şahid, geçsinlər də bu, de o zadı ergi kəndinə baxın, geçsinlər öz vəsaitindən zad dişdirir, abidə düzəltdirir, yol çəkdirib öz vəsaitindən. Kim? Cavab oğlum. Bəs məhkəmələrə də müraciət eləz, niyə nəticə sormaq? Məhkəmələrə bəli pul verir, deyir, 15 min versəm, 15 min verəm, bağladıram. Siz bəyək dediniz ki, qardaşına da yazdıq məhkəmə sədri, Bakı hərbi məhkəmənin sədri Həbib Həsənova, Vaqif Həsənovun qardaşı, cənab bacımızın dəyəri qardaşı. Onu malını işdirən odur. Siz deyəsiniz, onu müdafiə eləyir, məhkəmələrdən qoruyur. Bilmirəm, o böyüklər hara baxır, o nazirliyi hara baxır, o zind aparatındakı o işləyənlər hara baxır. Bax, bax, bağırırlar, televiziyada şahid alır. Ah, mən nə tərdiyim ki?
Nətər deyim ki, yalanla danışırsan. O şahid, mən 30 ildir şahid anasıyam da. Mən görməmişəm ki, bir yandan bana gələ deyirlər ki, ay şahid anası, öz də mənim oğlumu Şirin Mirzəyevin dadında olur. Təlimində işləyir. Ağdamın 23 bayı nə aydı? İyul. İyul ayının 23-də Ağdam işğal olanda mənim oğlum da onda gedir. Nə məşi tapıldı, nə məzar oldu. Nə məşi tapıldı, nə məzar tapıldı. Ki, ay vicdansızlar, sizin də balanız geçsin, bax elə gözünüz yollarda qalsın. Mən necə ki 30 ildir nə çəkirəm? Şahid anaları nə çəkir? Şahid bacıları nə çəkir? Onların da bax, onlar da hilə qalsın. O ax şahidləri incidən adamlar. Oğuşdan çıxartdı. Nəyə görə? Dedi, niyə sən nədir, anan gəlib mənlə torpağımı deyir ki, sənətin verin bana. Qaytar verin bana. Belə ona görə də çıxartdı. Ananı sustu. O da anasını nədər sustu? Hə, yəni hazır. Sizin torpağınızı alın sonra oğlunuzu çağır dedi ki, anabı susdu, siz şikayət elədiniz. Oğlumdan bildi, dedi, get bana 15 min manat, 20 min manat, dedi, qurban olun, mən 20 min manat. Kim dedi ana? Yox, sənə. Şahid ailəsindən də 11 min manat yazılır da, onu tutub alma, əllərindən alırdı. Dövlət orqanlarına müraciət eləmişsən ona? Eləmişim, nəzər almırlar. Orada onun həbif kimi qardaşı var. Mənim oğlumun yerini bilir o. O qardaşım bana heylə deməkdir. Yəni siz deyirsiniz, Vaqqəsanov deyir ki, sənin oğlum Daşdaşanda ölüsü. Daşdaşanda, o vaxt müharibə vardı, bir-birinə daşdaşmıydı. Hörmətli Mehriban xanıma, mən burada müraciət edən hüquq mühafizə orqanlarının rəhbər prezident aparatının cənab Fuad Ələsgərova, müraciət edirəm Zeynal Nağcalıyevə, prezidentin köməkçisi, müraciət edirəm Hikmət Hacıyevə, prezidentin köməkçisi, mən müraciət edirəm aidiyyatı dövlət orqanlarına, şəhidimizin anası dediyi kimi varsa araşdırın. Rəqif Məmmədov. Həmişə o bizi nəzər alır. Amma bu gələndən 2 ay sonra, 3 ay sonra mənim oğlumu da, mən veteran oğlumu da, məni də elə torpağımı aldı. Hanımın da qoyub təhsilə, öz qohumlarını da hamısını gətirib qoyub vəzifəyə. Nətər olur şah, həmi qazini, həm şahid qardaşın. Bəs incitmək olar başını dönüm. İncitmək olar. Onun torpağının, o qalıların qanının hesabına otururlar yolda vəzifədə. İlləsin ki, onları halal yesin. Onun da balası iyi olsun, mənim balalarım kimi, balam kimi. Ondan sonra deyib bütün o şahid anaların balalar kimi. Mənim barmaqlarımı çəkin, mənim barmaqlarımı çək. Şahid anasının barmağına bax, bax. Məni 60-70 yaşında mən niyə gedim torpaq qazın. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.